sen. Anam ol, anası sana Azerbaycan. Salam aziz ve değerli izleyiciler. Sizlerin her birinizi yenice açılmış, yenice ışığınızı görmüş Sedat TV kanalından salamlayıram. Söhbətimi mifik bir deyimle başlamak istəyirəm. Belə rəvayət edirlər, qədim zamanlarda üç yaxın dost olur. Günəş, ay, bir də ehtibar. Bir zaman gəlir, bunlar uzun bir səfərə çıxmalı olurlar. Dostlar yığışıb məsləhət edirlər ki, əgər bu yolda biz içsək, azsaq, bir-birimizi necə tapaq? Günəş gülümsəyərək bildirir ki, əgər məni itirsəniz, gündüzlər bulutsuz havada, səmaya baxsanız, bəs edər. Ay da günəşin sözünə qüvvət bildirir ki, məni itirsəniz, gecələr bulutsuz havada, səmada axtarsanız, orada görərsiniz. Etibar biraz fikrə gedir, təmkinlə belə deyir. Dostlar, çalışın məni itirməyin. Əgər itirsəniz, bir də heç bir vaxt tapa bilməyəcəksiniz. Bu misalı mən niyə çəkdim? Bu örnəyi mən niyə gətirdim? Biz də bir Sedat TV kollektiv olaraq bir yerdə çalışmağa qərar verdik. Əgər o kollektivdəki ehtibar, sədaqət, dürüstlük varsa, oradan tozi də, bərəkət də, saflıq da olacaq. Hər kəsin qəlbində arzuları var. Mənim də ən böyük arzum odur ki, gün o gün olsun ki, hamımızın yaralı yeri olan Qarabağ torpaqlarında məhz ilk qələbə xəbərini bizim bu yerizə açılmış Sedat TV vasitəsilə dünyaya ictimaiyyətə çatdıraq. Hər birinizi dünya azərbaycanlılarının həmrəylik günü münasibəti ilə və yeni il münasibəti ilə təbrik edirəm. Sizlərə uzun ömür, can sağlığı və işlərinizdə yeni-yeni uğurlar diləyirəm. Sağ olun, sağlıqla qalın. Hərə bir cür vətən torpağına xidmət edir. Biri külünçlə, biri bellə, biri qələmlə. Amma bugünkü gündə Azərbaycan xalqına ekran vasitəsilə xidmət eləmək doğrudan həm məsuliyyətli, həm də çox şərəfli bir işdir. Mən bütün həyatımı televiziyaya demək olar ki, sərf eləmişəm və buna da peşman deyiləm. Milli mənəvi dəyərlərimizə xidmət eləmək, Azərbaycan xalqının inkişafı naminə, sabahı naminə nəsə bir iş görmək, ədəbiyyatla, incəsənətlə, yeri gələndə silahla mübarizə aparıb, onları efərə gətirmək doğrudan da çox məsuliyyətli və çətindir. Ona görə də 21-ci əsrdə televiziya işçilərinin məsuliyyəti daha böyükdür. Gələcək nəslin inkişafında, gələcək nəslin tərbiyə almasında, onların bir vətəndaş kimi bir torpağı sevən, elini obasını sevən bir vətəndaş kimi yetişməsində
TV-lərin xidməti son dərəcə böyükdür. Və o baxımdan bu fidan Səda TV-yə mən uğrar arzu edirəm. Mənə bura Mehman Göytəpəli, mənim köhnə dostum, əski dostum belə desək, dəvət elində böyük məmnunluqla razılıq verdim. Yəni ki, yenə deyirəm ki, milli mənəvi dəyərlərinizə xidmət eləməyin özü böyük şərəfdir. Məsələn, məndən olsa Azərbaycan məkanında folklorundan, adət-ənənəsindən tutmuş, qısa metrajlı filmlərindən başlamış, ta Zəfər nəğməsinə qədər, Şodaşı Zəfər nəğməsinə qədər televiziyada canlandırmaq hər bir kəsin, hər bir Azərbaycanın, hər bir Azərbaycanı sevənin, hər bir müsəlmanın arzusudur. Mən də bu arzu ilə bu işə qoşulmuşam və kollektivə uğurlar diləyirəm. Azərbaycanın sabahı naminə, Azərbaycanın bütövlüyü naminə, Azərbaycan torpaqlarının, itirilmiş torpaqların qartarılması naminə vətən əsgəri kimi mübarizə aparmağa hazırıq hər birimiz, inşallah. Hər kəs özlüyündə bir vətən əsgəridir və hər kəs özlüyündə öz vətəninə, elinə, millətinə, dövlətinə namusla xidmət eləməyə borcludur. Əgər belə olarsa, vətən torpağı heç vaxt basılmaz. Alim öz elmi əsərləri, ixtiraları ilə, adi süpürgəsi də öz işinə ürəklə yapışmağı ilə öz vətəndaşlıq borcunu yerinə yetirmiş olur. Milli mənəvi dəyərlərimizin qorunmasında, ölkəmizin iqtisadi və mənəvi baxımdan inkişafında medianın rolu olduqca önəmlidir desək, yanılmarıq. Xüsusilə də televiziyanın. İnternet informasiyalarının və kanallarının sürətlə inkişaf etdiyi bir dövrdə tamaşaçıları heyrətləndirmək nə qədər çətindirsə, insanlara milli, dini, mənəvi dəyərlərimizi, vətənpərvərlik, insanpərvərlik hisslərini aşılamaq, qəlblərdə gözəl duyğular yaratmaq o qədər də şərəflidir. Biz də Haqqın Sədası Pres qəzeti və Ulu Öndər Heydər Əliyevin 85 izinə həsr edilmiş Molisəddin 21-ci əsrdə jurnalı kollektivi olaraq bizə verilən fürsətdən yararlanaraq başda Mehman müəllim olmaqla Səda TV kanalını yaratdıq. Mən də öz növbəmdə Səda TV kollektivinə uğurlar arzulayıram və buna inanıram. İnanmağıma da əsas səbəb budur ki, zəhmətkeş insan Mehman müəllim, görkəmli yazısı, şair Mehman Mehdiyev uzun illərdən bəri Azərbaycan televiziyasına öz töhfəsini vermiş görkəmli yazısı, jurnalist Miraslan Bəkirli bizimlədir. Bütün dünya Azərbaycanlıları kimi mənim də müqəddəs bir arzum var. Gün gəlsin, işğal altında olan torpaqlarımızı azad edək və Xocalımızda, Şuşamızda, Cıdır düzündə milli, dini bayramlarımızı, qələbə bayramlarımızı keçirməklə bütün dünya Azərbaycanlılarını sevindirək. Azərbaycanın xoşbəxt gələcəyi və inkişafı naminə zəhməti olan hər bir kəsə, kiçik zəhmətkeş insanlarından tutmuş, yüksək səlahiyyət sahiblərinə qədər insanlara Allahdan işlərində uğurlar, özlərinə can sağlığı arzu edirəm. Hər vaxtınız xeyir, əziz və hörmətli izləyicilərimiz. Sizləri Səda TV kanalından salamlayıram. Peyğəmbərimizin gözəl bir kəlamı var. Cənnət anaların ayağının altındadır. Mən də bir qadın, bir ana olaraq arzu edirəm ki, bütün analarımız övlad dağı görməsin, yalnız övlad sevinci yaşasın. Torpaqlarımız işğal olundan bugünə qədər neçə-neçə şəhidlər vermişik. Düzdür, şəhidlik uca bir məqamdır, uca bir zirvədir. Amma hər bir anaya, hər bir ananın böyüdü boya başa çatdırdığı övlad itkisi çox ağırdır. Arzu edirəm, yeni ildə işğal olunmuş torpaqlarımız azad olunsun və ana bacılarımız bir daha övlad dağı yaşamasınlar. Bütün ağır acılarımız köhnə ildə qalsın. Mən bir daha Azərbaycan xalqını qarşıdan gələn Dünya Azərbaycanlılar Həmrəyli günü və yeni il münasibəti ilə təbrik edirəm. Xalqımıza əmin amanlıq, xoşbəxt və firavan həyat arzu edirəm. Bayramınız mübarək. Salam. Hörmətli izləyicilər, mən sizi yenicə açılmış Səda TV kollektivi adından Dünya Azərbaycanlıların Həmrəyliyi günü və Yeni İl bayramı münasibəti ilə təbrik edirəm. Allahdan arzu edirəm ki, 2020-ci il dövlətçiliyimizə Azərbaycan xalqına uğurlar gətirsin. Geridə qalmış bütün
yararsız günleri bir daha hatırlamayaq. Arzu edirəm, 2019-cu ildə olmuş ağır acılarımız geridə qalsın. 2020-ci il Azərbaycan xalqına, dövlətçiliyimizə uğurlar gətirsin. Bir daha sizi kollektivimiz Səda TV adından təbrik edirəm. Sağ olun, diqqətinizə görə. Səda TV-nin yaranmasında əmək olan hər bir şəxsə şəxsən öz adımla uzun müddət Haqqın Sədası və Molla Nəsrəddin Satır jurnalının bir aparıcı əməkdaşı kimi arzu edirəm ki, həyatda onların bütün arzuları həyata keçsin. Gün o gün olsun ki, Səda bütün dünyada əks-səda versin. O öz reytingi ilə bütün TV-ləri geridə qoysun. Əlbəttə, Səda çox gəncdir, təzə yaranıb. Təzə yaranmasına baxmayaraq, yüksək kollektivdə yüksək səviyyəli peşəkar jurnalistlər fəaliyyət göstərir. Mən əminəm ki, Səda TV həqiqətən də tezliklə öz sözünü deyəcək və dünya arenasında ən layiqli yerlərdən birini tutacaqdır. Əziz və dəyərli Səda TV izləyiciləri, sizin hər birinizi bir daha salamlayıram və qarşıdan gələn Yeni İl bayramı münasibəti ilə, eyni zamanda Həmrəylik günü münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edirəm. Hər birinizin işlərində sizə uğurlar, müvəffəqiyyətlər arzulayıram. Biz də uzun müddətdir Mehman Göltəpərlinin rəhbərliyi altında Haqqın Sədası qəzetində fəaliyyət göstəririk. Təxminən 15 ilə yaxındır ki, göstərdiyimiz fəaliyyət bir prinsip altında olur. Azərbaycan xalqına, Azərbaycan dövlətinə xidmət etmək. Və bütün xidmətlərimizdə yalnız bundan ibarət olmuşdur. Ölkəmizdə gedən hər tərəfli inkişaf, Cənab Prezidentin apardığı siyasət, islahatlar bizə imkan verdi ki, biz də bu mətbuat sahəsində çalışdığımız sahədə yenilik edək. Etdik də uzun müddətdir çalışdığımız Haqqın Sədası qəzetini bu günləri biz Səda İnternet Televiziyasına çevirdik. Artıq Səda İnternet Televiziyası olaraq fəaliyyət göstərdik. Bu fəaliyyətimizdə yalnız bir prinsip altında olacaq. Azərbaycan dövlətinə xidmət, Azərbaycan xalqına xidmət olacaq. Biz Səda TV olaraq Azərbaycanda baş verən bütün prosesləri işıqlandıracaq bir şüar altında. Çünki Azərbaycanda söz azadlığı var, mətbuat azadlığı var, Azərbaycanda internet azaddır. Və biz də çalışacağız ki, fəaliyyətimiz yalnız dövlətçilik, Azərbaycanın inkişafı, Azərbaycan xalqının rifahının yaxşılaşdırılması üçün olsun. Ona görə də bütün redaksiyamız adından, kollektivimiz adından Azərbaycan xalqının yeni ilini, Həmrəylik günü bayramını təbrik edirəm. Hər birinizə bir daha işlərinizə uğurlar arzulayıram. Arzum budur ki, inşallah belə verilişləri, belə təbrikləri biz işğalda olan Qarabağımızda, Xankəndimizdə, Şuşamızda və digər rayonlarda çəkiliş aparaq, qeyd eləyək, xalqımızı təbrik edək. Bir daha qarşıdan gələn yeni iliniz mübarək olsun. Sağ olun. Hər vaxtınız xeyir olsun. Hörmətli Səda İnternet Televiziyasının tamaşaçıları, gününüz aydın, ömrünüz uzun olsun. Bir neçə gündən sonra 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günüdür. Ondan bir gün sonra da qarşıdan yeni ilimiz qədəm qoyur ki, 2020-ci il bu ilimiz hamı üçün uğurlu olsun. Mən bütün bu televiziya vasitəsilə dünyanın hansı bir yerində yaşamağından asılı olmayaraq
bütün Azərbaycan vətəndaşların, dünya Azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə, həm də qarşıdan gələn yeni il münasibəti ilə ürəkdən təbrik edirəm. Allah ant verirəm öz izzəti cəlali xatirinə. Allah təbərəkə və təala qarşıdan gələn bu ilimizi xeyirli, uğurlu il eləsin. Bir daha mən bütün Azərbaycan vətəndaşların qarşıdan gələn dünya Azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə, həmsinin də yeni il münasibəti ilə təbrik eləyirəm. Həmişə canınız salamat, süfrələriniz də bol nemətlərlə həmişə dolu olsun. Heç vaxtı Allah sizə pis günlər nəsib eləməsin. Nə ağrı acınız varsa, hamısı keçən illərdə qalsın. Hər kəsi təbrik eləyirəm. İnşallah ki, gələn ilimiz xeyirli, uğurlu olsun. Acısı ilə, şirini ilə, sevinci ilə, kədəri ilə bir ili yola saldıq. 2020-ci il həyatımıza qədəm qoyur. Mən qarşıda gələn dünya Azərbaycanlılarının həmrəliyi və yeni il münasibəti ilə xalqımızı təbrik edirəm. Ümid edirəm ki, bu il bizim hər birimizə sevinç, əminamanlıq və xoşbəxtlik gətirəcək. Bayramınız mübarək.